Dekabrın 23-dən 25-i səhərədək Bakıda və Abşeron yarımadasında hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağıntılı olacağı, bəzi yerlərdə intensivləşəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. 24-ü axşamdan 25-i səhərədək isə şəhər ətrafı ərazilərdə yağıntının sulu qara keçəcəyi ehtimal olunur. Bəzi yerlərdə şimal-qərb küləyi ara bir güclənəcək. Küləyin maksimal sürəti 15-18, yarımadanın bəzi ərazilərində isə ara bir 20-25 metr saniyədə güclənəcək. Bölgələrimizdə də 25-i səhərədək qeyri-sabit hava şəraiti gözlənilir. Ara bir yağış, dağlıq və dağətəyi rayonlarda isə qar yağacaq. Ayrı-ayrı yerlərdə isə yağıntının intensiv olacağı ehtimal olunur. Qərb küləyi ara bir güclənəcək. Yağan yağıntılarla əlaqədar olaraq dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var.